Aşba münasibetlerindeki böhran, ben keçen de demiştim ki Azerbaycan'ın Qərb münasibetlerinde bir çat yaradıbdır ve bu çatın yeri gelmişken deyim ki genişlenmesine imkan vermiyor olmaz. Bu problemler öz həllini tapmalıdır. Eyni zamanda eğer evvelki mevzumuza da qayıtsaq, bence Ermənistan da Azerbaycan da Brüssel'de danışıkların devam ettirilmesine hazır olmalılar ve en azı bir round, belə bir görüş geçirilməlidir. Ben yine de Charles Michel'in o təbriki haqqında özünün yazdığı məlumata dikkat cəlb edirəm. Orada da o ifadə de yoxdur ki, sülh müqaviləsini imzalayın. Sadece deyir ki, Brüssel prosesini bərpa edin. Yani gəlin görüşün. Brüssel'deki danışıqlar prosesini bərpa edin. Yani onlar da başa düşürlər ki, indiki mərhələdə sülh müqaviləsinin imzalanması yaxın müddətdə görünmür. Ama prosesin devam etmesini istiyorlar. Bir, prosesin Avropa platformasının devam etmesini istiyorlar. Bu da iki. Rusya ise bunu heç birini istemediği için müqavimət gösterir. Azerbaycan tarafı, bence burada evveler daha bence çevik davranırdılar. Bu 44. savaştan sonraki dönemde, 22. yılda bir sıra ileriye doğru adımlar atılmıştı. Bence o hattı devam etdirmek lazımdır. Yani bu seçki yani, tədirginliği ile mi oldu? Yani bu gerginleşme sizin ikinci səbəbi? Bu evvelki söhbətlerimiz yadınızdadırsa, mən əminəm ki, Rusiyanın təzyiqi ve şantaj nəticəsində bu proses yanıbdır. Rusiya danışıqların Moskvada getməsini tələb edir. Avropa ve Amerika Birleşmiş Ştatları ise ya Washington'da ya da Brüssel'de keçməsini təkif edir ve təkid edir. Paşinyan Moskvaya getməyə, danışıqlar Moskvada devam etdirməyə maraq göstərmir. Azərbaycan tərəfi də 22-ci ilin sonu idi desən, hələ ki proses gedirdi. Ancaq 23-cü ildə o proses faktiki olaraq yanıbdı. Son aylarda o proses getmədi. Və mən də sözümün canı oldu ki, Azərbaycan ən azı o mövqeyə qayıtmalıdır ki, bizə sülh lazımdır. İstəyirsiniz Brüsseldə danışaq, istəyirsiniz Washingtonda danışaq, lab Moskvada da olsa danışaq, ancaq sülh olsun. Qoy Ermənistan o seçimini eləsin, Rusiya getmir, getməsin. O halda görüş üçün Brüssel platforması, Washington platforması qüvvədə qalacaq. Eyni zamanda o iki tərəfdən gələn təzyiqlərin qarşısını almaq üçün də neytral məkanda, ya Gürcüstanda, ya Azərbaycan-Ermənistan sərhədində görüşlər keçirib, danışıqları orada aparmaq variantı qüvvədə qalır. Bunun nümunələri də var. Tiflis müəyyən bəyanatlar verir, buna hazır olduğunu bildirir. Sərhədlərin delimitasiya və demarkasiyasından bağlı danışıqların ya da sərhəd arasında iki mərhələsi Azərbaycan-Ermənistan sərhədlərində keçirilir. Ötən həftədə biri keçirilir. Ona görə də burada Azərbaycan məncə daha çevik və daha dünya açıq siyasət yeritməlidir. Bir növ 23-cü ilin birinci yarısında apardığı o xəttdə qayıtmalıdır ki, harada deyilsiniz görüşək, amma əgər harada deyilsiniz alınmırsa, onda ya bir dəfə iki tərəfli öz aramızda Ermənistan Azərbaycan arasında iki tərəfli danışıqlar formatında bunu keçirək, ya Tiflisdə, ya sərhəddə. Bu ən düzgün mövqedir. Yeri gelmişken bu mövqeni biz hələ 2020-ci ilin noyabr-dekabr aylarında Milli Strateji 3. Mərkəz olarak təklif etmişdik ki, ən düzgün, ən perspektivli, ən səmərəli variant Azərbaycan ile Ermənistan arasında birbaşa iki tərəfli danışıqların aparılmasıdır. Vasitəçilərsiz danışıqların aparılmasıdır. Zaten nəticələr de onda olur. Məsələn, əsirlərin dəyişdirilməsi bu halda bəri. O 23-cü ilin dekabrın axırında o gözlənilmədən iki tərəfli bəyanat verildi və xeyli irəliyə doğru addımlar atıldı. Əsirlər və saxlanılanlar dəyişdirildi, müəyyən humanitar sayda addımlar atıldı. Ən önəmlisi isə Ermənistan o COP29 tədbirinin iqlim dəyişikliyinə bağlı böyük beynəlxalq tədbirin, BMT-nin tədbirinin Azərbaycanda keçirilməsinə razı oldu. Ermənistanda keçirmə iddiasından əl çəkdi və bunun nəticəsində bütün dünyada Azərbaycan müraciətini qəbul edib və Azərbaycandakı bunun keçirilməsinə razılıq verdi. Yəni, tamamilə aydın şəkildə görünür ki, iki tərəfli danışıqların perspektivi, səmərəliyi daha çoxdur və ən düzgün də budur. Nəyə görə Azərbaycan və Ermənistan danışıqlarda başqa tərəflərdən, vasitəçilərdən, moderatorlardan asılı olmalıdırlar ki? Yəni, bu praktikaya son qoyub,
Yani demirəm. Əvvəl bir işğal faktoru var idi. Təbii ki, bəzi hallarda biz məcbur olurduq bu situasiyaya. Amma indi belə bir faktor yoxdursa. Yəni, indiki dövr üçün ən düzgünü, ən səmərəli istiqamət budur və Azərbaycan bunun təşviq etməlidir. Ancaq eyni zamanda mən o fikirdə qəbul edirəm ki, yenə təkrarlayıram, Mişel mütləq Brüsseldə nəyisə imzalamağa təklif eləmir. Brüssel prosesini irəli aparmağa təklif edir. Yəni, bu imkandan istifadə eləmək lazımdır. Bu, Azərbaycanın Avropa ilə münasibətlərin normallaşdırmağa da sərf eləyəcək. Rusiyanın da qarşısında bir argumentdir, qardaş, nə istəsən, buradan bizi dəvət edirlər, gəlirik. Sən dəvət edirsən, yaxşı, mən gəlirəm, amma Ermənistan gəlmir, mən nə edeyim onun üçün? Bu, bundan rahat mövqə olarmı? Təbii. Bu mövqədən çıxış eləmək lazımdır.